Her vaxtınız xeyir olsun dostlar. Salam dostlar, salam millət, salam oyun sevərlər. Allahın salamı hamınızın üzərinə olsun inşallah. Far Cry 4-də qaldığımız yerdən bölüm 23-dən davam edək. Bölüm 23 Far Cry 4. Getdik. Okey. Gələk sujet xəttimizə. Знаешь, я прятал у себя на ферме оружие Золотого пути, но нагрянули солдаты Пейгана. Останови их. Мы не можем потерять те стволы. Дир мен фермамда çoxlu silahlar gizləmiş, amma dir həmin silahları Peyganın can şeyi adamları ələ götürmək istəyir. Onlar dir şeylə mane olan saxlayırlar. Okey, problem yoxdur. Gedək o missiyanı keçək. İrəliyək. Qalxaq yuxarı. Salam, getdim. Gedəm missiyamızı yerinə yetirək. Himalay. Himalay dağlarından yenidən çıxırıq, hündürlüyə qalxırıq. Neçə metr? Metr göstərmədi. Okey. 7677 metr hündürlüyəyik. 25188 fut, okey. Baba, gəldik baxım bura. Kamera nəzarətinə baxaq. 1 2 3 4 4 nəfərimiz qarşıda 4 nəfərimiz var. Nə edirik? Bu 4 nəfərdən elə keçməliyik ki. Yaxşı. Atar eləyək. Necə eləyək? Dərdimizi kimə deyək? Okey, burdan düşürük. Düşdük. Qaçaq. Hoppa. Gedək bunu arxadan həll edək. Bir nəfər hazır. Bu da hazır. Başa düşmədim. Maşın harda gəldi durdu. Nəysə. Deyir bundan get, deməli bundan gedirik. Nəyə deməliyəm ki bunu? Aha. Kartda görək.
Okay. Konvoyu saxlamalıyıq. 50 dənə mərmi. Okay. Getdik. Qəşəng. Oha, nə edirsən, qardaş? Sür, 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 sür. Aa. Остановите конвой. Конвой держит охват. No problem, gedək. Konvoyun arxasınca gedirik. İrəliyək, irəliyək, irəliyək. Hasta la vista, baby. Havala yavaş. Geçen, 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 geçen. Getti, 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 getti. Oy, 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 geç, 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 geç. Konvoyun bir başlayanda üç elədik. İkisi burada. Geçen, həll elədik. Konvoylar həll olunur. İrəli, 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 irəli. Buradan düşsə gəbərəcəyik. Aha, nə edirsən, ay kişi? Lazım idi sənə. Okey, açdı. 235 metr. Az qalıb. Yoldan çıxma, abara, yoldan çıxma. Okey, çıxaq. İrəliyək, irəliyək, irəliyək. Aha, hardadır o? Belə. Okey, okey. Silah sursatları yığmalıyıq kanka. Okey. Səni də götürək.
Окей. Кошач. 1-2. Başqa harda var? Bir de buradadır. Окей. Gel. Aha. Spike da bu. Mən buna bunu spike olmalı. Okey. Allah. Allah. Bırak da mı Spike'ı? Abi bunun... böyle... Kalk, ayda... Abi kalk görek ayağı. Ала. Я тебя прикончу. Бей их. Твой труп никогда не найдут. Ana, okey. Onu tuta bilmiyorum. Hardan vurur sniper məni. Ana. Vuran belə vurur. Ляжешь и...
Okey. Gəlin bura görək. Вот и всё. Ферма в безопасности. Окей. Молодец, я к тебе пошлю кого-нибудь. Кошеч. Полно. А, чештик böyle. Fermanı qorduq, amma silah anbarları qorduq. Peygin ordusuna qismət olmadı, özümüzdə qaldıq. Qəşəng. Bu missiyanı layiqincə yerinə yetirdik, konvoylar da məhv elədik. Mən də ataşam. Əlbəttə ki, biz onları götürəcəyik, onlar deyir, o silah suşat bizim torpağımızı xilas eləməyimizə kömək olacaq. Əlbəttə kömək olacaq, qəşəng ki, mən o cür həyatımdan, canımdan, qanımdan getmişəm, ay qardaş. Okey, bu belə. Sən də götürək, qənimətsən. Okey. İndi biz nə edirik? Bizim bu torpaqda heç bir missiyamız qalmadı. Bizim qalıb 2 şanqırlamız. Şanqırladan da əlavə. Longin qalıb. Xörkümüz qalıb. Biz nə edirik? Gedirik. 1, 2, 3, 4, 5, 6. 6 dənə avampost var, 6-sını da xilas eləyək. Necə baxırsınız bu işə? Bu sıra vermişin eləyək ora. Tez bazar. Qəşəng. Ehtiyac yoxdur. Gey, sataq. Satdığı bunları. Все погибнут. Помогите. Okey. Помогите. Gedə avampostları açaq. Avampostları açıq əldən çıxardaq. Konkret rahat olaq. Aha. 600 metr maşınla gedək. Aha. Вы слушаете радио «Свободника». И знаете что? Радио Ирана говорит вам не хорошо. Я чувствую, что она меняется. Грядут перемены. Oho. Getdik. Aha, deyir kimsə piton pişirir. Çeto pişirir. Okay. Neçə metr qaldı? 250 metr belə deyək də. 200 metrə yaxınlaşırıq artıq. İrəliyək. 170 160 150 140 130 120 110 100 Ha? Bu nə edək ki? Okey, gizlincə yaxınlaşırıq. Heç kimi xəbər olmur. Salam. Aha. Yeah.
Mən bir qəfəsdə qoyublar. Heç kim yoxdur ki. Bir dəqiqə, Umeniyanı Navik ayda açılmadı və açılmıyor. Gəldilər. Var, öldürək. Okey. Harada gizlənək biz? Okey. Heç kimə xəbər olmadı. Uzaqlaşaq burda. Atakuyu şey burad, problem yox, burasda xəbərimiz yox dünyadan. Dünyadan xəbərimiz yoxdur. Mən səhvini tabaşlıq istəyirsək. O qaracımız da var. Okey, haradasın? Yəni, səni ilə bıraq. Siyah! Bir yana bundan vurum, görüm. Nə olur bax. Oy, boyun yoğundu ya konkret. Qaqan boyun yoğundu. Aha, görmədi. Görmədi. Aha. Getdi, uğur olsun. Uğur olsun. Это Гейл. Он под нами. А, на тирву, вообще. Что вы играешь? Тирвога. Öl görək. Tirvoga ne padnimalsa. Tirvoga qaldırılmadı. Okey. Amma gördülər, eb yox. Görsünlər də. Görsünlər, eb yox. Problem yoxdur. Nuş, nafumuş. Aha. Deməli, buranı azad elədi, qırmızı rəngdi görsünüz, artıq rəng qızırmı rəngdə əsəlmət qalmadı. Deməli, bir nənə burada. Biz nəyini gedirik, baxın, bura. Buranı keçirir, ələ keçirdirik, ondan da olur, super. Superi, super. Hop, hop.
аванпост отвоевали, я и не заметил. Машина. Кеттищ. Похоже, на конкурсе самый популярный лидер золотого пути выигрывает Шабал. Я удивлен. Я думал, что ты еще общий умный день. Maşın irəndi, palçığa gedib gəsin. Və maşın yatdı. Maşınımız yatdı. Bəqə yəbi yox. Artıca 40-ın gedir. Gedək, 150 gedək. Yuxarıda 40-ın gedir. Okey. 300 metr. Ay, çox uzaqdadır, yoxsa qalxardım. Qalxardım. Okey, səsimizə xoğad verək. Yüzəşdad metr, 170 metr yaxınlaşıram. Növbəti avanpostda, bu avanpostu da ələ keçirək. 130, 120, 110. Okey, gəldi, çıxdı avanpostda. Aha. Aha, bu siqnalizasiyanı da həll elədik. Это ещё что? Эй, сходи проверь. Окей. Что-то странное. Иди проверь. Что-то странное. Иди проверь. Сигналка сломана! Çok garip bir yerdi. Spuskayız! Прикройте! Принято! Tülel ova! Ne taşı? Tülü kule kule. Gəl, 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 yaxın gəl, səni də öldürək. Gəl, sən qaqam, gəl, gəl, gəl. Gəldin, əyil. Okey. Vəriyod, vəriyod! Vəzəvə podkripsiyon! Pobogi, pobogi! Ya idu vniz! Aha, gəl, gəl, gəl. Ты стрелять ты умеешь? Gəl, görək. Я сутками могу палить. Ay da, siqnalizasiya sağ idi bəyə. Ey, mən bilə hamısını həlləmişdi yax. Ты мой, Гейл. Он не должен уйти. Это оскорбит короля. Приближаемся к вам. Gəl, gəl, eybi yox, gəlsinlər, nə olacaq?
Окей. Мы наступаем от реки. Ага, чай, чай, чай. Ой-ой-ой-ой-ой. Вертолет. Sonra kim var orada? İrəli, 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 irəli. Avampost hələ keçirdik. Gözəl bizimkilər də gəldi. Okey. Super. Gedək o bura avamposta. Buranın da qırmızılığı getdi. Vsyo. Qəşən yerdə qaldı neçə avampostumuz. Belə eləyək. Xörkü keçəndə ondan sonra bu avampost xilas eləyək. Sonra bunu. Aha, okey. Fokus.
Öyle. Millet, bu bölümü anıyor. Leopard, leopard. Hangi leopard? Мне нужна помощь. Allah, ağıllısan sen. Qaldı login neydi? Login, Herc, əsas zadaça. Bir də şangırlalar qaldı. O belə eləyik, bu iki avan postu xilas elədik. Herc, əsas. Okey, burada millət yekunlaşdıraq bölümümüzü. İki çox uzun çəkəcək, yekunlaşdıraq. Biləm demişdim avapostların hamısı xilas eləyək, eləyəcəyik, amma bu bölümdə yox. Növbəti bölümdə eləyərik, xörki xilas edəndən sonra eləyərik. 23-cü bölümün sonu, videolarımı bəyənməyi unutmayın, şərhlər yazın, kommentlər yazın, videolarımı YouTube üzərindən bütün sosial şəbəkələrdə paylaşın. Instagram, Facebook, nə bilim valla. Anaklassik, Mail, Twitter, Ask.com, nə bilim. Bildiyiniz nə, girdiyiniz nə saytlar varsa çox xahiş edirəm, kanalıma dəstək olun, YouTube bloggerlərə dəstək olun, hər birinizin dəstəyinizə ehtiyacımız var. Ən əsası da kanalıma abunə olun. Nəysə, növbəti bölümdə görüşərik, özünüzə yaxşı baxın dostlar, Allah amanlıq.